Y bərabərdir sinus x və y bərabərdir kosinus funksiyaları və onların xassələri mövzusunun suallarına baxaq. Demək, birinci verilib, birinci sual. Kosinus kvadratı 2x funksiyasının əsas dövrünü. Əsas dövrünü tapmaqdan ötürü birinci baxırıq. Verilən funksiyanın sinus və ya kosinus fərqi yoxdur. Qüvvətinə. Qüvvəti cütdürsə t bərabərdir. Pi bölünsün modulda k, yəni x-in əmsalı. Bu deyilir pi bölünsün 2. İkinci sual. Funksiyanın qiymətlər çoxluğunu tapın. Baxırıq ki, bizdən nə istəyir? 4 çıxılsın 2 sinus x. Sinus x-in bilirik ki, qiymətlər çoxluğu mənfi 1, 1-dir. 2 də qarşıda varsa, mənfi 2, 2 olmuş olur. İndi, biz bir dəfə 4-dən mənfi 2 çıxırıq, eləyir 6. Bir dəfə də 4-ün üstünə, 4-dən müsbət 2 çıxırıq, bu da eləyir 2. Bunun ən böyük qiyməti eləyəcək 6, ən kiçik qiyməti eləyəcək 2. 2-6 arasında dəyişəcək qiymətlər çoxluğu. Üçüncü sualda yenə funksiyanın əsas dövrün bizdən istəyir. Görürsünüz, qüvvətinə baxırıq, kvadratı var. Kvadratı varsa, o zaman bu eləyir, yəni nəticədə bu eləyəcək, t bərabərdir. Pi bölünsün modulda k, yəni 5. Pi bölünsün 5 eləyəcək. Dördüncü sual. Dördüncü sualda baxırıq ki, sadələşmə var da. Əslində bunu sadələşdirib daha rahat yaza bilərik. Kosinus kvadratı çıxılsın sinus kvadratı bizə verir kosinus 2x, yəni kosinus 2 alfanın açılışıdır. Bu ifadə nəticədə eləyir y bərabərdir. Kosinus 6x. İndi kosinusun qüvvəti 1-dir. T bərabərdir. 2 pi bölünsün 6 yazırıq. 2 ilə 6'lar ixtisar gedəcək. Pi bölünsün 3 qalacaq. Digər sual 5. B-nin hansı qiymətində bu parçasında sinus x bərabər 0.5 ya b bərabərliyi doğru olar. İndi biz birinci bax bunun hansı aralıqda yerləşməsinə bir baxaq. 0.5 üstə gələk b. Bu hər zaman bilirik ki, mənfi 1 ilə 1 arasında yerləşir. Bu 1. İndi birinci bir b-nin ümumiyyətlə hansı aralıqda yerləşdiyini baxaq. Hər tərəfdən 0.5 çıxırıq. Mənfi 1.5 kiçikdir bərabərdir b. O da kiçikdir bərabərdir. Buradan 0.5 çıxırıq. 1-dən 0.5 çıxırıq. Qalır müsbət 0.5. Demək ki, b ümumiyyətlə mənfi 1.5 ilə 0.5 arasında ola bilər. Amma indi bu parçadan söhbət gedir. Bu parça, bunu vahid çevrəni çəkmədən rüblərə baxıram. Vahid çevrədə 2-də 3 pi ilə 2 pi hansı rübdür, onu təyin etmək lazımdır. 0, pi bölə 2, pi, 2-də 3 pi və 2 pi. Baxıram ki, 2-də 3 pi ilə 2 pi 4-cü rübdür. 4-cü rübdə sinusun işarəsi nədir? Mənfidir. O zaman bura 0.5 üstə gəl b, 0.5 üstə gəl b hər zaman mənfi 1 ilə 0 arasındadır. Və bu parçalar da daxil olduğuna görə mənfi 1 də 0 da daxildir. Hər tərəfdən indi 0.5 çıxırıq. B böyük olur mənfi 1.5-dən, kiçikdir mənfi 0.5-dən. Bax, bu arada yerləşəcək. Bu ümumi qiyməti idi tapdığımız sinus üçün B-nin hansı arada yerləşməsi idi. Bu amma bu parçada hansı arada yerləşir onu tapdıq. Mənfi 1.5-dən mənfi 0.5-ə qədər. 6-cı sualda da eyni qayda ilə bu səfər pi 2-də 3 pi deyir. Bunu da gəlin əvvəlcədən parçanı təyin edək, ondan sonra yazaq. Yenə vahid çevrə olaraq düşünürük. Vahid çevrədə, çevrəni çəkmədən baxıram. 0, pi bölə 2, pi, 3 pi bölünsün 2 və 2 pi aralığı. İndi pi 2-də 3 pi arası düşür 3-cü rübə, burada yerləşir. 3-cü rübdə kosinus bilirik ki, mənfidir. Yəni, bu a minus 1, yəni a çıxılsın 1, böyükdür bərabərdir mənfi 1-dən, kiçikdir bərabərdir 0-dan. Hər tərəfə 1 əlavə eləyirik, burada eləyir 0, kiçikdir bərabərdir a, o da kiçikdir bərabərdir 1-dən. Yəni, a-nın 0-1 arasında bu parçada hər zaman qiymət bərabərliyi doğru olur. 7-ci sual. Əsas dövrün bizdən istəyir. Yenə baxırıq qüvvətinə. Sinusun qüvvəti tək olduğuna görə, yəni 1-dir. 2 pi bölünsün modulda x-in əmsalı, yəni 3. 2 pi bölünsün 3 eləyəcək. 8-ci sual. 2 pi bölünsün 4 eləyəcək dövrü. 4 ilə 2 ixtisar 7, pi bölünsün 2 qalacaq. 9-da 10-un kimi bu səfər 2 pi-ni bölürük 5-də 1-ə. X-in əmsalı 5-də 1-dir. Bu eləyəcək 10 pi. Ondan sonra gəldik 10-cu suala. 10-cu sualda bizdən nə istəyir? Qiymətlər çoxluğunu istəyir. Qiymətlər çoxluğunda baxırıq ki, sinus kvadratı üstəgəl x. Sinus kvadratının ala biləcəyi qiymətlər çoxluğu 0-1 arasındadır.
Qarşıda 3 varsa, 3'ü vururuq bu uc nöqtələrə, parçanın uc nöqtələrə. Nə edir? 0-3 arası. İndi üzərinə də 2 gəlməliyik. Onda parçanın uc nöqtələrinin üzərinə bu 2-ni gəlirik. Eləcək 2-5 arası. Yəni D bəndi. 11-ci sual. 11-ci sualda da eyni qayda ilə kosinüs kvadratı 0,1-dirsə 5 kosinüs kvadratı eləyəcək 0,5 arası. Bu səfər 2 çıxırıq. Minimum 0-dır, 2 çıxanda mənfi 2-dir. Maksimum 5-dir, 2 çıxanda bu səfər 3-dür. Mənfi 2, 3 arası olacaq. 12-ci sual. Sinusun ala biləcəyi, üstü qüvvəti təkdir deyə, ala biləcəyi mənfi 1, 1 arasıdır deyə, 5-ə də vururuq, mənfi 5, 5 arası olur B bəndi. Kosinüsdə də eyni şəkildə mənfi 3, 3 arası olacaq B bəndi. 14. A-nın hansı kiçik qiymətində bərabərlik doğrudur? Yenə sinus 4x olduğuna görə bilirik ki, bu mənfi 1, 1-dir, amma 3 də var deyə burada mənfi 3, 3 arasıdır. Yəni, A çıxılsın 8, böyükdür bərabərdir mənfi 3-dən, kiçikdir bərabərdir müsbət 3-dən. Hər tərəfə 8 əlavə edirik. Bura 8 gələndə 5 eləyir. Burada kiçikdir A qalır. Bura 8 eləyəndə 11 qalır. İndi A-nın hansı ən kiçik qiymətində? 5 qiymətində. 15-ci sualda qiymətlər çoxluğu sinusun əmsalı olmadığına görə mənfi 1, 1 arası olur. Kosinüsun əmsalı olmadığına görə qiymətlər çoxluğu 16-da mənfi 1, 1 arasında olacaq. Digər suallar. Trigonometrik funksiyalardan hansının qrafik koordinat başlanğıcından keçir? Bilirik ki, sinusdan tangensin qiyməti qrafik koordinat başlanğıcından keçir. Yəni, hər ikisi 0-ı alır və 0-da 0-dır, yəni, əsas odur. X yenə 0 yazanda Y 0 olur. O ancaq tangens və sinusda olur. Qiymətlər çoxluğunu tapın deyir yenə. Sinusun qiymətlər çoxluğu mənfi 1, 1-dir. 5-ə vuranda mənfi 5, 5-dir. Ən kiçik mənfi 5-dir, ən böyük 5-dir. Yerinə yazıb hesablayırıq. 2-dən bir dəfə mənfi 5 çıxırıq, eləyir 7. 2-dən bir dəfə 5 çıxırıq, eləyir mənfi 3. Demək ki, mənfi 3, 7 arası. Eyni şey buna aiddir. Mənfi 3, 3 arası eləyir, 3 kosinus olduğuna görə. Bir dəfə 7-dən mənfi 3 çıxırıq, eləyir 10. Bir dəfə də 7-dən 3 çıxırıq, eləyir 4. 4-dən 10-a qədər. Növbəti sual. Hansı sual idi? 20. Hansı rübdə sinus və kosinus funksiyalarının hər ikisi azalandır? Bilirik ki, sinus 1-ci rübdə artır, 4-cü rübdə artır, 1-4-də artır, bu sinusdur. Kosinus 3-4-də artır. İndi bizə azalan deyilsə, hər ikisinin azaldığı, bu artan aralıqdır. Sinus 2-3-də azalır, kosinus 1-2-də azalır. Ortaq olan ikinci rüb. Hansı rübdə hər ikisi artır? Artanı da burada yazmışdıq. 4-də həm kosinus artır, həm də sinus artır. Ondan sonra 22-ci sual. Cəmin istəyir bizdən. Belə bir şey deyə bilərikmi? Bu nə deməkdir? Sinus x, kosinus x, bir dəfəlik bunu yazaqda sadələşdirək. 2-də 1 sinus 2x deməkdir. Yəni, fx bərabər oldu 2-də 1 sinus 2x və bu tək funksiyadır. Tək funksiyadırsa, o zaman fx üstə gəl, f mənfi x bərabərdir. Əslində fx çıxılsın fx deməkdir. Yəni, 0 eləyəcək. Eyni şəkildə burada 23-də yazsaq, yəni yenə bu 2-də 1 sinus 2x-dir bu. Və fx-imiz tək funksiyadır. Tək funksiyadırsa fx bölünsün f mənfi x, mənfi fx deməkdir. Bunlar ixtisar 7 qalacaq mənfi 1. Sonra 24-cü sual. Modulda sinus mənfi alfa bərabərdir mənfi sinus alfa. İndi bu mənfi sinus alfa modulda bu mənfi sinus tək olduğuna görə sinus mənfi alfa ilə mənfi sinus alfa deməkdir. Və bu da bərabərdir mənfi sinus alfa. Demək ki, modulun içərisindəki müsbət olanda olduğu kimi çıxır. Yəni, mənfi sinus alfa əslində böyük bərabərdir 0 deyə moduldan olduğu kimi çıxıb. Bu nə deməkdir? Sinus alfa kiçikdir bərabərdir 0 deməkdir. Sinus hansı rüblərdə mənfidir? 1-ci, 2-ci rübdə müsbətdir. 3-4-də mənfidir. Kosinus isə burada 25-də olduğu kimi çıxıb. Kosinus alfa bərabərdir kosinus alfa. Kosinusun özü 0-dan böyük bərabərdir ki, modulunda olduğu kimi çıxıb. Bu da 1-ci, 4-cü rübdə müsbətdir kosinus. Yəni, bunu nəyə görə deyirik? Kosinus
x-in qiymətləridir. X harda müsbətsə, kosinus orada müsbətdir. Y harda müsbətsə, sinus orada müsbətdir. Vahid çevrədə bunun izahı var. Bərabərliklərdən hansı doğru ola bilməz? Kosinus bərabər 0,5 ola bilər. Kök 5 bölünsün 2, kök 5 bölünsün kök 4 kimi düşünsək, birdən böyükdür, ola bilməz. Kök 3 bölünsün 4, bunu kök 3 bölünsün kök 16 ola bilər. Kök 5 çıxılsın 4, bunu da kök 5 təxminən 2,3 götürsək, çıxılsın 4 desək, mənfi 1,7 edir. Təxmini qiymət olaraq götürdük və görürük ki, mənfi 1-dən kiçikdir, ola bilməz. Yəni 2 ilə 4 ola bilməz. Bizdən də ola bilməzi soruşur, ona görə 2-4 yazırıq. 27. Alfa 3-cü rübə aiddirsə, alfa 3-cü rübə aidsə, kosinus orada mənfidir. Kosinus alfa 0-dan kiçikdirsə, modulda kosinus alfa bu mənfi olduğuna görə mənfi kosinus alfaya bərabər olacaq. O zaman kosinus alfa çıxılsın mənfi kosinus alfa. Bu da mənfi müsbət edəcək. 2 kosinus alfa edəcək. Yerləndi. 28. Alfa 4-cü rübün bucağıdır bu səfər. 4-cü rübdədirsə sinus alfa bilirik ki, 4-cü rübdə mənfidir. Ona görə modulda sinus alfa bərabərdir. Mənfi sinus alfa olduğuna görə yerinə yazırıq indi. Mənfi sinus alfa üstə gəl sinus alfa, bu bərabər olur 0-a. Sonra 29. Funksiyalardan hansının dövrü var? Dövrü funksiya olması üçün yazmışdıq ki, y bərabərdir. A vurulsun sinus üstündə n kx plus b şəklində veriləcək. Yəni, burada x-in qüvvəti olmamalıdır. Və ya x sadəcə sinus içərisində, yəni trigonometrik funksiya daxilində olacaq. Onlardan xaricdə olmayacaq. Ona görə bu dövrü deyil. Burada görürsünüz, x vurulsun sinus x-də olmaz. X kvadratı var, qüvvəti var, olmaz. X kvadratı var, qüvvəti var, olmaz. Yalnız bu ola bilər. Bu şərti ödəyən budur. Bu eyni şəkildə kosinusa aiddir, eyni şəkildə sinusa aid, tangensə aiddir, kotangensə aiddir. 30-cu sual. Qiymətlər çoxluğunu tapın. Bu şəkildə kvadratlar cəmi verilibsə, elə bunun kiçik əmsalından böyük əmsal kiçik olur, bunun kiçik qiyməti, böyük əmsal olur, böyük qiyməti. Yəni 3-dən 7 arası. İzahını verim. 3 sinus kvadratı x üstə gəl. 7 kosinusun yerinə yazıram. 3 kosinus kvadratı x üstə gəl 4 kosinus kvadratı x. Buradan 3-ü çıxaranda mötərizə xaricinə qalır sinus kvadratı x üstə gəl kosinus kvadratı x üstə gəl 4 kosinus kvadratı x də burada. Bu eləyir 1. 3'e də vurduq 3 üstə gəl 4 kosinus kvadratı x eləyir. Kosinus kvadratı x-in qiymətlər çoxluğu 0,1-dir. 4-ə vuranda 0,4 olmuş olur. İndi uc nöqtələrin üstünə də bu 3'ü gəlirik. 3 gəldik 0-ın üstünə 3, 4 gəldik 3-ün üstünə 7. 3-7 arası olmuş olur. İndi bir başa 31'i yaza bilərik. 31'də nə edir? 3-dən 5'ə. Cəvəmdir. Sinus alfa üstə gəl kosinus alfa bərabərdir kök 2. Görürsünüz, 1-dən böyükdür. Bunu məntiqi olaraq belə düşünə bilərik. Sinusun da kosinusun da hər ikisinin bir-birinə yaxın ən böyük qiymət olmalıdır ki, cəmləri 1-dən böyük eləsin, kök 2. Bu da hər ikisinin müsbət birinci rübdə olduğu aralıqda. Belə düşünə bilirik. Ya da belə düşünəcəyik. Biz bunu mötərizəyə alıb kvadrata yüksəldirik. Qalır burada sinus kvadratı alfa, üstə gəl kosinus kvadratı alfa. Ortada 2 sinus alfa, kosinus alfa bizə verəcək sinus 2 alfanı bərabərdir 2-yə. Bu 1'dir. Sinus 2 alfa bərabərdir 1'i kəsir o tərəfə 1'ə. Demək ki 2 alfa nəyə bərabərdir? 90'a. Alfa nəyə bərabərdir? 45'ə. Demək ki alfa neçənci rübün bucağıdır? Birinci rübün bucağıdır. Eyni şəkildə bunu düşünə bilərik. Burada sinus alfa ilə kosinus alfanın bu səfər mənfi 1-dən kiçikdir. Hər ikisinin bir-birinə yaxın ən kiçik qiymətini götürürük ki, cəmi mənfi 1-dən kiçik eləsin. O da hər ikisinin mənfi olduğu rübdür. 3-cü rübdür. 34-cü sual. Beta 4-cü rübün bucağı olarsa, beta 4-cü rübün bucağıdırsa, onda bilirik ki, sinus beta olacaq mənfi. Sinus beta mənfidirsə, kiçikdir 0-sa, modulda sinus beta bərabər olacaq mənfi sinus betaya. Onda kosinus beta, 4-cü rübdə beta, 4-cü rübdə kosinus müsbət olur. Modulda kosinus beta bərabər deyilən müsbət kosinus betaya. Gətirib, indi bunları olduğu kimi yerinə yazaq. Yəni, sinus beta çıxılsın mənfi sinus beta, yəni üstə gəl sinus beta
vurulsun. Burada da kosinus beta çıxılsın, olduğu kimi yenə kosinus beta. Bu 0 olduğuna görə ifadənin də nə olur olsun 0-a vuranda 0 edəcək. 36. Y bərabərdir 5 çıxılsın sinus x funksiyasının qiymətlər çoxluğunu tapın. Yenə mənfi 1 arasında götürürük. Bir dəfə 5-dən mənfi 1 çıxırıq, minimum qiymətini eləyir 6. Bir dəfə də 5-dən maksimum qiymətini çıxırıq, yəni müsbət 1, bu da eləyir 4. Yəni kök 4-dən kök 6-ya, bu da 2-dən kök 6-ya qədər. Eyni şey buna aiddir, bu da 2-dən kök 6-ya qədər. 38. Kosinus 4 var, kosinus 4 dərəcə var. 4 üstünə dərəcə yoxdursa, radian deməkdir. Bir radian təxminən 57 dərəcə götürülür. Dəqiq qiyməti, bir radianın dəqiq qiyməti 180 bölünsün pi dərəcədir. Pi'nin də yerinə 3,14 yazılır, təxminən bu eləyir. İndi, kosinus 4 radian, kosinus 4'ü 57'ye vuranda 228 dərəcə təxminən, bu da mənfidir. Kosinus 4 dərəcə birinci rüb olduğuna görə müsbətdir, bu üçüncü rübdür deyə mənfidir. Və C də bərabərdir 0-a, artıq bu A-dır, bu B-dir, bu da C-dir. Bu böyükdür, üzr istəyirəm, bu böyükdür. Onda nə edir? Ən böyüyü B-dir, ən kiçiyi A-dır. C də ortadadır, 0-dır, sərhəddir. Bu şəkildə A kiçikdir, C kiçikdir, B. 39. Eyni qayda ilə sinus 5 bu səfər 57-yə vuranda gəlib düşür təxminən hara? 4-cü rübə düşür, yəni 270-i keçir də. 4-cü rübə düşür, 4-cü rübdə sinus mənfidir, yəni A mənfi olmuş oldu. Sinus 5 dərəcə B müsbət olmuş oldu. C də yenə sərhəddə ortadadır. A kiçikdir, C kiçikdir, B olmuş olur. A kiçikdir, C kiçikdir, B. Sonra digər sual, 40-cı sual. Kosinus üstə gəl sinus vurulsun kotangens x. İndi kosinus x bizdən bunun qiymətlər çoxluğunu istəyir. Üstə gəl sinus x vurulsun kotangensin yerinə kosinus x bölünsün sinus x yazsaq. Bunlar ixtisar edəcək. Qalacaq 2 kosinus x. Kosinus x-in qiymətlər çoxluğu mənfi 1 olduğuna görə 2-yə də vuranda mənfi 2 olur. Belə düşünürük. Amma burada bir dənə əmma var ki, bu olmaz. Niyə olmur? Çünki 1 olması üçün, kosinus x-in 1 olması üçün x 0 olmalıdır. X 0 olmalıdırsa gətirib bunu bunların hamısında yerinə yazmalıyıq. Baxıram ki, ilk verilən funksiyada kotangens var. Kotangens 0 yoxdur və ya burada məxrəcdə sinus var. Sinus 0 yoxdur, təyin olunmur. Ona görə təyin olunmursa bu 1 qiymətini almır. Onda nə olur? Mənfi 2-dən başlayır 2-yə qədər. Mənfi 2-ni də 2-ni də almır. Sərhəd mənfi 2 ilə 2 arası. Cavab olur bu. Heç birini almır. Amma yenə də mənfi 2 arasında qiymət alır. Eyni şey 41-ə aiddir. Bu səfər sinus x üstə gəl kosinus x vurulsun. Sinus x bölünsün kosinus x deməkdir. Bunlar ixtisar edir. Qalır 2 sinus x. Yenə mənfi 1 arasında olur. Sadəcə 1 olması üçün x 90 olmalıdır. Tangens 90 təyin olunmadığına görə mənfi 2-dən 2-yə qədər olmuş olur. 42. Bu da düsturdur. Y bərabərdir. A vurulsun, sinus kx üstə gəl, B vurulsun, hətta çıxma da ola bilər. Kosinus kx'in qiymətlər çoxluğu Y daxildir. Mənfi kök altında A kvadratı plus B kvadratından müsbət kök altında A kvadratı plus B kvadratına qədər olur. İndi 5-dən 12-dirsə, mənfi kök altında 5-in kvadratı ilə 12-nin kvadratını toplayırıq. Burada da kök altında 5-in kvadratı ilə 12-nin kvadratını toplayırıq. Yəni, mənfi 13-dən müsbət 13-ə qədər. Burada da mənfi 15-dən müsbət 15-ə qədər olacaq. Sonra digər sual 44. Sinus 1 dərəcədir, 2 dərəcədir. Kosinus 87-nin yerinə də sinus 3 dərəcə yaza bilərik. Bir-birini 90 dərəcəyə tamamlayan bucaqların birinin sinusu digərinin kosinusudur. Sinus birinci rübdə artan funksiya olduğuna görə x-in ən böyük qiymətində sinus ən böyük qiymət alacaq. Yəni, ən kiçik A-dır, ən böyük C-dir. Bu şəkildə də gedir. Kosinus 1, kosinus 2. Burada sinus 87-nin yerinə kosinus 3 yazırıq. Kosinus 3 yazdıqdan sonra baxırıq kosinus 1, kosinus 2, kosinus 3 dərəcədir. 3-ü də birinci rübdür. Birinci rübdə kosinus azalan funksiya olduğuna görə x-in kiçik qiymətində y daha böyük olur. Yəni, kosinus daha böyük olur. A ən böyükdür, C ən kiçikdir. C, B, A. A ən böyükdür, hansıdır? Və bu. Ondan sonra keçdik digər 46-cı suala.
qiymətlər çoxluğunu soruşur. Sinus x-in qiymətlər çoxluğu mənfi 1, 1-dir. Amma modul sinus x-in qiymətlər çoxluğu 0, 1-dir. Yerinə yazanda bu maksimum minimum qiymətini. O zaman 8 bölünsün bir dəfə 1 üstə gəl 0 eləyəcək 8. 8 bölünsün bir dəfə də 1 üstə gəl 1, bu da eləyəcək 4. 4, 8 arası. Eyni qayda ilə buradadır. Burada eləyəcək demək 0, 1 arasıdır. 4-ə də vuranda 0, 4 arasıdır. Bir dəfə 21 bölünsün 7 çıxılsın 0 eləyir 3. 21 bölünsün 7 çıxılsın 4, bu da eləyəcək 7. 3, 7 arası. Sonra digər sual bizə nə deyilindir? Alfa, beta, gamma iti bucaqlardır. Müqayisə edin. Kosinüs alfa 3-də 1-dir, kosinüs beta 5-də 1-dir, kosinüs gamma 2-də 1-dir. Birinci qiymətləri müqayisə edək, görək hansı daha böyükdür. Surətləri eyni olan kəsirlərdən məxrəci kiçik olan daha böyükdür. O zaman kosinüs gamma böyükdür kosinüs alfa, o da böyükdür kosinüs beta olmuş olur. Və birinci ribin bucağıdırsa, kosinüs orada azalan funksiyadır. Azalan funksiya deməkdir ki, bucağın ən kiçik qiymətində kosinüs ən böyük qiyməti alır. Ona görə də demək ki, gamma burada kiçikdir alfa, o da kiçikdir beta olmuş olur. Yəni, gamma kiçikdir alfa, kiçikdir beta deyiləndi. Növbəti sual 49. Bir üstə gəl kosinüs alfa, bir çıxaq kosinüs alfa ifadəsini sadələşdirin. Kosinüs alfanın ala biləcəyi ən kiçik qiymət 1-dir. Daha doğrusu mənfi 1-dir. Yerinə yazanda 1 çıxılsın 1, 0 edir. Ən böyük qiymət müsbət 1-dir. Yerinə yazanda 2 edir. Yəni bu ifadə kosinüsün istənilən qiymətində hər zaman böyükdür bərabərdir 0 olur. 0-dan kiçik ola bilmir. Ona görə moduldan olduğu kimi çıxara bilərik kosinüs alfa. Burada da 1 çıxılsın kosinüs alfa hər zaman böyükdür bərabərdir müsbət olur da, yəni böyükdür bərabərdir 0 olmuş olur. Çünki 1 yazsam yerinə 1 çıxılsın 1, 0 edir. Mənfi 1 yazsam ən kiçik qiymətini 2 eləyir. Ona görə buradan da olduğu kimi çıxır. 1 çıxılsın kosinüs alfa eləyir. Moduldan olduğu kimi çıxır. 1 ilə 1-i toplayırıq. 2 olacaq. 50-ci sual. Kosinüs kvadratı çıxılsın kosinüs x. Burada biraz sadələşmə aparmaq lazımdır. Yəni tam kvadratına ayırmaq lazımdır. Əslində eləyəcəyimiz olur. Yəni y bərabərdir kosinüs kvadratı x çıxılsın kosinüs x-in yerinə 2 vurulsun 2-də 1 vurulsun kosinüs x yazıram. A kvadratı çıxılsın 2ab. A kosinüs x-dir. B-nin də yerində 2-də 1 durur. Demək, mənə 2-də 1-in kvadratı lazımdır ki, əlavə edeyim, çıxım. Və versin bizə y bərabərdir kosinüs x çıxılsın 2-də 1-in mötərizə kvadratına. Çıxılsın 4-də 1 də burada. İndi burada birinci kvadratdır deyə kvadratın ən kiçik qiyməti 0 ola bilər. Görək olurmu? Kosinüs x çıxılsın 2-də 1 bərabərdir 0. Kosinüs x bərabərdir 2-də 1. Bəli. Kosinüs x-in yerinə 2-də 1 yazanda bura eləyir 0. Buna bunun qiyməti eləyəcək mənfi 4-də 1. Ən kiçik qiyməti. İndi ən böyük qiymətini axtaraq. Bəlkə də ən böyükdür. İndi ən kiçikdir burada. Ən böyük qiymətini axtaraq. Burada nə olur? Kosinüs kvadratı x-in, yəni çıxılsın 2-də 1-in ən böyük qiyməti. Kosinüs x çıxaq 2-də 1 kvadratın ən böyük qiyməti. Bu da mənfi və ya müsbət fərq eləmir. Bir dəfə 1, bir dəfə mənfi 1 yazmaq lazımdır. Mənfi 1 yazanda burada mənfi 1 çıxılsın 2-də 1-in kvadratı, çıxılsın 4-də 1 olanda eləyir burada 2-də 3, kvadratı eləyir 4-də 9, çıxılsın 4-də 1. Bu da eləyir 4-də 8, yəni 2. Bu olur bunun ən böyük qiyməti. Bu da olur bunun ən kiçik qiyməti. Yəni mənfi 4-də 1-dən 2-yə qədər olur əslində. Digər sual 51. Burada nə edirik? Burada baxırıq ki, ortaq vuruq mötərizə xaricində çıxara bilirik. Onda nə olur? Fx bərabərdir. Sinus x-dən kosinus x-i mötərizə xaricində çıxartdım. Qalır burada sinus kvadratı 3x, burada da 3x var. 3-ləri unutduq. Üstə gəl kosinus kvadratı 3x. Bu eləyir 1. Onda fx bərabər oldu. Sinus 3x, kosinus 3x. Bilirik ki, burası bir də budur. Bilirik ki, bu 2-də 1 sinus 6x deməkdir. Düsturdur. 2 qat bucaq düsturu. Sinus 2 alfanın açılışından alınır. İndi biz bunun dövrünü axtarırıq. T bərabərdir. Sinusun qüvvəti 1 olduğuna görə, yəni tək olduğuna görə 2 pi bölünsün 6, bu da pi bölünsün 3 eləyəcək. Deməndi. Burada nə olur? 52-də
3 sinus x, 2 kosinus x. Ala biləcəyi qiymətlər çoxluğu, natural qiymətlər çoxluğu. Bu, a sinus x, b kosinus x olduğuna görə o zaman y daxildir, olur. Mənfi kök altda a kvadrat plus b kvadrat, yəni 3-ün kvadratı üstə gəl 2-nin kvadratından, müsbət kök altda 3-ün kvadratı üstə gəl 2-nin kvadratına qədər. Yəni y daxildir, mənfi kök altında 13-dən, müsbət kök altında 13-ə qədər. İndi burada natural qiymətlər deyirsə, burada mənfi qiymətlərlə işimiz yoxdur, 0-la da işimiz yoxdur. 1 ola bilər, 2 ola bilər, 3 ola bilər. 4 olmaz artıq. 4, 16 olsaydı olardı. 4-dən kiçikdir bu. O zaman 1, 2, 3. Cəmin istəyir 6. 53. Hansı ola bilməz? Doğru ola bilməz. Baxırıq indi. Bilirəm ki, kosinus 10 1-dən kiçik ədəddir. Nə olursa olsun. Məsələn, tutaq ki, bu, nə bilim, 13-də 1-dir. Misal üçün, 1 çıxılsın, 1 bölünsün 13-də 1, 13 edir. Yəni, 1-i 1-dən kiçik bir ədədə böləndə, 1-i 1-dən kiçik bir ədədə, yəni 1-dən kiçik bir ədədin tərsini alırıq. Onda 1-dən böyük olmuş olur. Ona görə sinus alfa ola bilməz. Bunu misal üçün yazdım mən bura. Burada nə olur? M 0-dan böyükdür, N də 0-dan böyükdürsə, cəmi hər zaman M kiçik olacaq M plus N-dən. Bunların üçü də müsbətdirsə, yəni ikisi də müsbətdirsə, bu ikisinin cəmi bundan böyük olmuş olacaq. O zaman surət məxrəcdən kiçik olmuş olur. Surət məxrəcdən kiçikdirsə, demək məxrəc daha böyükdür da. Bu 1-dən kiçik ədəd. 1-dən kiçikdirsə ola bilər də, bu problem deyil. Kosinus alfa bərabər 4-cü dərəcədən 82. 4-cü dərəcədən 82 böyükdür 4-cü dərəcədən 81-dən. Yəni 3-dən böyük ədəddir. Amma 4-dən də kiçik ədəddir. Məsələn, tutaq ki, elə belə bir qiymət deyirəm. 3,1. Misal üçün, çıxılsın 4 yazsaq, bu 0-la -1 arasında belə deyilir. Yəni, bunu elə təsəvvür edin ki, buradan yazıram. 4-cü dərəcədən 81 kiçikdir 4-cü dərəcədən 82, o da kiçikdir 4-dən. Yəni, 4-cü dərəcədən 82 böyükdür 3-dən, kiçikdir 4-dən. Bunun hər tərəfindən 4 çıxsam, ki, bu ifadəni almaqdan ötürü, 3 çıxılsın 4 kiçikdir 4-cü dərəcədən 82 çıxılsın 4, o da kiçikdir 4 çıxılsın 4 0-dan. Yəni, 4-cü dərəcədən 82 çıxılsın 4, 0-la -1 arasında bir qiymətdir. Bu da kosinusun ola biləcəyi qiymətdir. Onda problem yoxdur. İndi bizə deyir ki, m-in 1-ə bərabərdir. M-in 1-dirsə qarşılıqlı tərs ədəddir. Məsələn, 1-i 3-dürsə, 1-i 3-də 1-dir. Bir-birinə vuranda 1 edir. Qarşılıqlı tərs ədədlərin cəmi hər zaman 1-dən böyükdür. Böyük bərabərdir. Bərabər ola bilmir, ümumiyyətlə 1-dən böyükdür. 1-dən böyükdürsə, onda m plus n 1-dən böyük ədəddir, sinus ola bilməz. Bunu necə eləyə bilərik? Bunu çarpaz vursaq, alınır sinus alfa vurulsun, kosinus alfa bərabərdir 0,6. Hər tərəfini 2-yə vursaq, bu eləyir sinus 2 alfa bərabərdir 1,2. Sinus 1,2 oldu, ola bilməz. Bu da ola bilməz. İndi nə olur? Ola bilməzləri seçirik. 1, 4, 5. 1, 4, 5 deyiləndə. Növbəti sual. Funksiyasının qiymətlər çoxluğuna daxil olan ən böyükləri tapın. Kök altında 5-in kvadratı ilə 12-nin kvadratı. Ən böyüyü budur. Üstə gəl 12-nin kvadratı eləyir 13. Mənfi 13-dən 13 arasıdır. Cavab eləyir 13. A parametri neçə tam qiymətində, yer açın burada, 55-i yazıram. 55. A parametri neçə tam qiymətində bərabərliyi ödənər. 1 üstə gəl A-nın kvadratı bərabərdir 1 üstə gəl A sinus x. İndi A sinus x bərabərdir 1 üstə gəl A-nın kvadratı çıxılsın 1. Bunu açın mötərizəni. Burada eləyir 1 üstə gəl 2A üstə gəl A kvadratı çıxılsın 1. Birlər islah oldu. A sinus x bərabərdir 2A üstə gəl A kvadratı. Sinus x bərabərdir 2a üstə gəl a kvadratı bölünsün a. Bu da bərabərdir 2 üstə gəl a eləmiş olur. A-nı çıxaranda bu. Yəni 2 üstə gəl a böyükdür bərabərdir. -1, kiçikdir bərabərdir, müsbət 1 olmalıdır. A böyükdür bərabərdir. Bu hər tərəfdən 2 çıxırıq. -3. Burada da kiçikdir bərabərdir. -1 olmuş olur. İndi bizə nə deyir? Bərabərliyi ödənər deyir. Neçə tam qiymətində. Burada olur nə?
-3, -2 və -1. 3 dənə bu, bir dənəsi daha var. Nədir bu? Bu ifadəyə baxanda görürük ki, 1 üstə gəl a-nın kvadratı bərabərdir 1 üstə gəl a sinus x. A-nın yerinə 0 yazanda buraya eləyir 1 bərabərdir 1 üstə gəl 0, yəni 1 bərabərdir 1. Bərabərlik doğru olur. Demək bir dənə də 0 qiyməti var. Yəni 4 qiymətində. A-nın 4 dənə qiymətində bərabərlik ödənər. Digər sual 56. Deyir ki, kosinus x çıxılsın 5. Kosinus alfa 56'dır. Kosinus alfa çıxılsın 5'in modulu, təkcə buna baxıram. Hər zaman mənfidir. Çünki alfanın, kosinus alfanın alacağı ən böyük qiymət 1'dir. 1'dən də 5 çıxanda mənfidir. Onda nə olur bu? 5 çıxılsın kosinus alfaya bərabər olur. 3 çıxılsın sinus alfa hər zaman müsbətdir. O zaman bu 3 çıxılsın sinus alfa olaraq da çıxır. İndi yerinə yazaq. 5 çıxılsın kosinus alfa, üstə gəl 3 çıxılsın sinus alfa bərabərdir 7'yə. Bizdən bunların cəmini istəyir. 8 çıxılsın 7 bərabər. 7'ni bu tərəfə, sinusdan kosinusla digər tərəfə atıram. Kosinus alfa üstə gəl sinus alfaya. Yəni bərabərdir 1'ə. Bizdən də bunu istəyir 1. Sonra 57-ci sual. 57'də nə deyir? Deyir ki, əsas dövrü pi bölünsün 5 olarsa. Əsas dövrü pi bölünsün 5 olarsa yazıram. Demək, burada baxıram sinusun qüvvəti nədir? 1. O zaman t bərabərdir. 2 pi bölünsün tək ədəddir. Modulda x-in əmsalı a kvadrat çıxılsın 15. Və bu bərabərdir. Pi bölünsün 5 verilib bizə. Pi'ləri ixtisar etdim. Modulda a kvadratı çıxılsın 15 bərabərdir 10 olur. İndi bizə nə istəyir? Neçə qiymətində? A kvadratı çıxılsın 15 bir dəfə bərabərdir 10'a. A kvadratına çıxılsın 15 bir dəfə bərabərdir -10'a. Modul tənliyinin xassəsindən. A kvadratı çıxılsın 25 bərabərdir 0'a. Bu da a çıxılsın 5 və a üstə gəl 5 bərabərdir 0 olmuş olur. Yəni hər birini 0'a bərabər eləyəndə a-nın 5 və -5 qiymətində. Keçdik bura. A kvadratı mənfi tərkəsində çıxılsın 5 bərabərdir 0 olur. Bu da a çıxılsın kök 5 ilə a üstə gələk kök 5 bərabərdir 0 olur. Yəni a bərabərdir müsbət kök 5 və mənfi kök 5 olanda olur. O zaman neçə qiymətindədir? Tam demir. Neçə qiymətində? 1, 2, 3, 4 qiymətində. Eyni şey 58'ə aiddir. Onu da elə buradan yazım altından. Nə olur? Yenə kosinusun qüvvəti tək olduğuna görə 2 pi bölünsün modulda a kvadratı çıxılsın 30 bərabərdir pi bölünsün 3 olmuş olur. Pi'ləri ixtisar elədik. A kvadratı çıxılsın 30 bərabərdir 6'ya. Yəni bir dəfə a kvadrat çıxılsın 30 bərabərdir 6. Buradan a kvadrat çıxılsın 36 bərabərdir 0. Və buradan alırıq ki a bərabərdir plus minus 6. 2 dənə buradadır. Bir dəfə də a kvadratı çıxılsın 30 bərabərdir -6'ya. Yəni a kvadratı çıxılsın 24 bərabərdir 0. Buradan da a bərabərdir plus minus kökdə 24 və ya 2 kök 6 eləyəcək. Plus minus 2 kök 6. Neçə dənə qiymətində deyil? 4 qiymətində. -6 müsbət 6, mənfi kök 24, müsbət kök 24. 59. Funksiyalar üçün uyğunluğu müəyyən edin. Əsas dövrü, tək-tək baxaq. Bu birincinin əsas dövrü t bərabərdir 2 pi bölünsün 3 olmuş olur. İkincinin əsas dövrü t bərabərdir qüvvəti 2 olduğuna görə pi bölünsün 1, yəni pi olmuş olur. Üçüncünün əsas dövrü qüvvəti 2'dir, cütdür. T bərabərdir. Bu səfər pi bölünsün x-in əmsalı, yəni 3 olmuş olur. 2 pi bölünsün 3 y oldu birinciyə aid. Pi oldu ikinciyə aid. Pi bölünsün 3, yəni b, bu da oldu üçüncüyə aid. Digərləri ödəmir. Bunu da özünüz yazarsınız, əsas dövrdür. Burada nə deyir? Ən böyük, ən kiçik qiymət. Birincinin qiymətlər çoxluğu sinus -1 arası olduğuna görə 2'yə də vuranda olacaq -2, 2 arası. İkincinin qiymətlər çoxluğu sinus kvadratı olduğuna görə 0, 1 arasıdır. 3'ə də vuranda eləyəcək 0, 3 arası. Üçüncü, modul olduğuna görə orada mənfi olmaz. Hər zaman 0, 1 arası. Əmsalı da olmadığına görə sinusun 0, 1 arasıdır. İndi baxaq. Ən böyük qiyməti 1'dir. Hansındadır? 3'dədir. Görürsünüz? Ən böyük 1'dir. Qiymətlər çoxluğu 0, 3'dür. Bu 2'yə aiddir.
Qiymətlər çoxluğu mənfi 2, 2-dir. Bu 1-ə aiddir. Qiymətlər çoxluğu mənfi 1-dir. Olmur. Olmur. Yalnız hərəsinə bir dənəsi. Bunu da özünüz yazarsınız. Qiymətlər çoxluğu və ən böyük qiymətdir. Gəldik bura 63-ə. Uyğunluğu müəyyən eləyin. Y bərabərdir sinus x, kosinus x, kotangens x. Ən böyük, əsas dövrü pi-dir. Bəli, kotangensə aiddir bu. İkinci rübdə müsbətdir, sinusa aiddir. Üçüncü rübdə artandır, kosinusa aiddir. Birinci rübdə artandır, sinusa aiddir. Sinus 1 ilə 4-də artır. Üçüncü rübdə müsbətdir, kotangensə aiddir. Sonra eynisini 64 üçün özünüz yaza bilərsiniz. 65. Demək, bu nə olur? Birincisi, buradan bir dənə yer açım, rahat yazım. Sadələşmə ola bilər ona görə. Birinci də y bərabərdir sinus 3x, kosinus 3x. Bu bərabərdir 2-də 1 sinus 6x. Onda bunun qiymətlər çoxluğu olacaq. Mənfi 2-də 1-dən, müsbət 2-də 1-ə. Çünki sinusun qiymətlər çoxluğu mənfi 1, 1-də əmsalına vururuq. Ondan sonra, baxın, bu elə y bəndi. Mənfi 0,5-dən, müsbət 0,5-ə. Bu oldu birinci aid. Digəri, ikinci. Y bərabərdir kosinus kvadratı 2x çıxılsın sinus kvadratı 2x. Bu bərabərdir kosinus 4x-ə. Kosinus 2x-in açılışıdır. Bunun da qiymətlər çoxluğu mənfi 1, 1 arasıdır. D oldu ikinciyə aid. Üçüncü, y bərabərdir sinus x üstəgəl kök 3 kosinus x. Bu, mənfi kök altında 1-in kvadratı üstəgəl kök 3-ün kvadratı. Mənfi kök altında kvadratı plus b kvadratına görə yazırıq. Bu da edir 2. 1-in kvadratı üstəgəl kök 3-ün kvadratı 4, ondan kök alanda edir müsbət 2. Bu şəkildə olur. Mənfi 2, 2 arası. Bu da oldu b. Sonra 66-cı sualda eyni tip sualdır. Özünüz yaza bilərsiniz. Keçək digər suala. 67-ci sual. 67-ci sual da uyğunluq sualdır. Bizə deyir ki, sinus alfa 5-də 4-dür, sinus alfa 5-də 3-dür, sinus alfa kökü bölünsün 2-dirsə, digərlərini, yəni buna uyğunluğu müəyyən edin, eləyək. Birinci, 2 alfa bərabər 90 dərəcə ola bilər. Bu üçüncüyə aiddir. Çünki burada alfa ya 45 dərəcədir, ya da ki, onun qonşusu olan alfa 135 dərəcədir. İkisindən biridir. 45 isə 90 ola bilər. A variantı gəlir üçüncüyə uyğun. Alfa ilə qonşu olan bucaq alfadan 3 dəfə böyük ola bilər. Eyni buna aiddir, görürsünüz. 45-ə qonşu olan bucaq 135-dir. Ondan 3 dəfə kiçikdir 45 və 135 buna 3 dəfə böyükdür. Eyni şeydir. Alfadan 3 dəfə böyük ola bilər dediyi budur. B variantı da gəldi 3-ə aid. Kosinus alfa plus minus 0,6 buna aiddir. Çünki sinus alfa 5-də 4-dürsə, kosinus alfa bərabərdir. Eynilikdən istifadə edib yaza bilərik. Sinus kvadratı alfa. Bu da 1 çıxılsın kök altında 25-də 16, eləyir 25-də 9 kök altında. Bundan da 5-də 3 çıxır və plus minusdan 5-də 3. Yəni, çünki mənfi də ola bilər, müsbət də ola bilər kosinusu. Birinci rübün bucağı da ola bilər, ikinci rübün də bucağı ola bilər. Ona görə plus minus 0,6 gəlir C birinciyə uyğun. Alfa üçüncü rübə aiddir. Bu heç birində yoxdur. Çünki sinus hamısında müsbətsə, sinus heç bir zaman üçüncü rübdə müsbət deyil. Bu variant yoxdur. Kosinus alfa 0,8 o da buradadır. Kosinus alfa bərabərdir. Bunu da yerinə 1 çıxılsın 25-də 9 yazsaq, eləyəcək kök altında 25-də 16. Bu da plus minus 5-də 4 və ya 0,8. Y bəndi də gəldi, 2-yə uyğun oldu. Digər sual 68. Bizə verib ki, 0,2 pi aralığında y bərabərdir bir düz xətti sinus x funksiyasının qrafikdə kəsişmə nöqtəsidir. Bunu gəlin belə bu şəkildə burada göstəreyim. Məsələn, burada çəkim bunu. 0,2 pi dediyinə görə əslində bizə sol tərəf lazım deyil, ya mənfi qiymətlər lazım deyil, müsbət qiymətlərdə, müsbət aralıqlarda. Bura 0, bu olsun pi bölünsün 2, bura olsun pi, bu olsun 3 pi bölü 2, burada 2 pi. İndi y bərabərdir bir düz xəttdə, onu da bu şəkildə çəkim. Y bərabərdir bir düz xətti, buna paralel olaraq bir dənə də buradan belə bir şey çəkim. Bu da mənfi 1 olsun. Bunu da uzatsaq.
Bura -1, burada 1. Y bərabərdir 1. Bu şəkildə olacaq. İndi bizə nə deyir? Deyir ki, sinus x-in 0-2 pi aralığındakı qrafikini seçmək lazımdır. Demək, pi bölünsün 2-də bilirik ki, sinus 1-ə bərabərdir. Pi də 0-a bərabərdir. 3 pi bölünsün 2-də -1-ə bərabərdir. 2 pi də 0-dır. Onda qrafik bu şəkildə olacaq. Belə başlayır və burada dayanır. İndi y bərabərdir 1 düz xəttinin sinus x funksiyasının qrafiklə kəsişmə nöqtəsi A. Bu 1 düz xəttdir, bu da y bərabərdir 1. Demək ki, bura A-dır, bu nöqtə. Sonra deyir ki, kosinus x funksiyasının qrafiklə kəsişmə nöqtəsi B olarsa, indi kosinus x-in kəsişməsinə baxaq. 0-da 1-dir, pi bölə 2-də 0-dır, pi də -1-dir. Bura gəlib düşəcək. 2-də 3 pi də 0-dır, 2 pi də müsbət 1-dir. Gələcək bura. Bununla qrafikini gəlin başqa bir rəngdə çəkim, məsələn qırmızı ilə. Bu qrafikdə olacaq bu şəkildə. Belə, burada dayanacaq. Burada kəsişmə var, amma burada yoxdur. Çünki 0 daxil deyil parçaya. Ona görə də bunu deyil, bunu götürəcək. Burada olur B nöqtəsi. İndi kosinüsündə y bərabər 1 ilə kəsişmə nöqtəsi B nöqtəsidir. Bizə AB nöqtələri arasındakı məsafəni istəyir. AB arasındakı məsafəni paralel olaraq buradan götürə bilərik. Bu da pi bölünsün 2 ilə 2 pi arasında. AB bərabərdir, məsafə olaraq yazsaq. 2 pi çıxılsın, pi bölünsün 2. Bu da 3 pi bölünsün 2 edəcək. 69-da nə deyir? Y bərabərdir -1 düz xətti sinus funksiyasının qrafiki ilə A, kosinusunun da kəsişməsi B. Eyni şeydir. Burada, baxın, başqa bir rənglə yazın bunu. Eyni bu qrafik olacaq olmasına 0-2 pi arasında y bərabərdir bu səfər -1 düz xətti ilə kəsişməsi. Bura olacaq A, bura olacaq B. Bizdən buranı istəyir indi. AB arasındakı məsafə bunu istəyir. Biz buranı götürək. Bu da nə eləyir? Buradan yazıram. AB bərabərdir. 2-də 3 pi çıxılsın pi. Bu da 2-də pi edəcək. Bu da 69-cu sual. Gəldik 70-ci suala. Sinus x funksiyası -pi 2 pi aralığındakı ən böyük qiyməti A nöqtəsindən, kiçik qiymətini isə BC nöqtələrində alır. ABC üçbucağının sahəsini istəyir. Çəkim qrafiki burada yenidən. Demək, hardan haradır? -pi 2 pi arası. Belə götürsək, bəsdir. İndi nöqtələrimizi qeyd edək. Pi bölünsün 2, pi, 3 pi bölünsün 2 və 2 pi burası. -pi bölünsün 2 və -pi. Bu da bura qədər. İndi ən böyük qiymət və ən kiçik qiymət dediyinə görə bizə həm y bərabərdir 1 düz xətti, həm də y bərabərdir -1 düz xətti lazımdır. Deyək ki, bir balaca burada olsun. Bunu da biraz aşağı çəkək, təxminən. Bura 1-dir, burada -1-dir. İndi sinusun qrafikini təyin edək. 0-da 0-dır, pi bölünsün 2-də 1-dir, pi də 0-dır, 3 pi bölünsün 2-də -1-dir, 2 pi də 0-dır. Burada dayanırıq. Keçdik indi mənfilərə. -pi bölünsün 2-də -1-dir, -pi də 0-dır. Qrafik olacaq bu şəkildə bir qrafik. Çəkdik. İndi nə deyir? Deyir ki, ən böyük qiymətini A nöqtəsində alır. Deyək ki, buradır. Ən kiçik B ilə C-də alır. Bizə deyir ki, ABC üçbucağının sahəsini tapın. İndi biz bunları birləşdirək bu şəkildə. Bu AB, bu AC, bu da BC. Bizdən bu üçbucağın sahəsini istəyir. S bərabərdir 2-də 1 AH düsturundan istifadə eləyir. Bu da bərabər yanlı üçbucaqdır bu. Çünki simmetrik yerləşir sinusun qrafiki, sinusoid. Bu şəkildə olacaq. Buradan hündürlüyü çox rahatlıqla tapa bilirik. Çünki bu məsafə də 1-dir, bu məsafə də 1-dir və h bərabər olur 2-yə. Bu birinci mərhələ. İkinci mərhələ bizə BC nöqtələr arasındakı məsafə lazımdır. Biraz əvvəlki suallarda da eyni şeydir. BC bərabərdir. Görürsünüz, 2-də 3 pi C nöqtəsinə aiddir. -pi bölünsün 2 də buna aiddir. Çıxılsın, -pi bölünsün 2. Bu da 2-də 4 pi, yəni 2 pi edəcək. O zaman S bərabərdir.
2-də 1 vurulsun 2h-ın qiyməti, a-nın qiyməti də 2pi olduğuna görə 2-nin biri ixtisar gedir. Sahə olur 2pi. Bu ispüzanın sahəsi 2pidir. 71-də də kosinus x funksiyasının qrafikinə görə ABC ispüzanın sahəsini soruşur. Onu da özünüz yazarsınız. Eyni şəkildə alınacaq. 73-ə baxın mən. Sinus x və kosinus x kəsişmə nöqtəsindən o x-ə qədər olan məsafə kökçə bölünsün 2 eləyəcək. Çünki bu 3-cü rüb deməkdir. Pi bölünsün 2 ilə 3pi bölünsün 2 arası. Təxminən bura pi bölünsün 2, pi, 3pi bölünsün 2 və 2pi desək. Biri sinus x-in qrafikidir. Mən təxmini çəkəcəm da, biraz əvvəl dəqiq çəkdik. Sinus x-in qrafiki tutaq ki, bura 1-dir. Burada mənfi 1 olsun. Bu şəkildə olarsa, sinus x-in qrafiki belə gələcək. Yanlış oldu. Bu şəkildə gedəcək. Burada mənfi 1 alır, burada müsbət 1 alır. İndi kosinusun qrafiki də bu şəkildə gələcək. Belə gedəcək. Pi 2-də 3pi arasında kəsişmə nöqtəsi buradır. Bura 3-cü rübdə bunların sinusun da, kosinusun da ala biləcəyi eyni qiymət mənfi kökçü bölünsün 2-dir. Kosinus alfa da bərabərdir, mənfi kökçü bölünsün 2-dir. Bu da alfa bərabərdir, pi üstə gəl, pi bölünsün 4-də mümkündür. Hər ikisi də mənfi pi bölünsün, yəni mənfi sinus pi bölünsün 4, mənfi kosinus pi bölünsün 4 burada eləyir. Yəni, bura olur mənfi kökçü bölünsün 2. İndi buradan x-ə qədər olan məsafə müsbət kökçü bölünsün 2 eləyəcək. Bax, bu deməkdir bu. Gəldik tangens x və kotangens x funksiyaları onların xassələrə bölməsinə. Birinci sualımız. Alfa 0-dan 2-də pi arasındadırsa, yəni birinci rübdədir deməkdir. Tangens alfa ilə sinus alfanı müqayisə edirik. Hər zaman AB-dən böyükdür. Çünki tangens artandır və tangensin qiymətlər çoxluğu mənfi sonsuzdan müsbət sonsuza hər şeydir. Sinusun amma qiymətlər çoxluğu məhduddur. Birinci rübdə alacaq 0-1 arasında qiymət. Tangens amma 0 müsbət sonsuzluq qalxacaq onun qiyməti. Ona görə də A böyükdür B olmuş olur. Əsas dövrünü tapın. Tangens olanda pi bölünsün x-in əmsalı 5 müsbətin götürürük mənfi də olsa. Burada 3-cü rübdə pi bölünsün x-in əmsalı 4-də 3 eləyəcək 4 pi bölünsün 3, yəni D bəndi. Əsas dövrünü tapın. Yenə pi bölünsün 5. Ondan sonra 5-ci sual. Funksiyalardan hansı 2-ci rübdə artır? Bilirik ki, tangens bütün rüblərdə artdığına görə heç axtarmağa ehtiyac yoxdur. 4-cü rübdə azalır, kotangens həmişə azalır. Ən kiçik qiymətini tapın. Kvadrat olduğuna görə tangens kvadratı olmur, nəyin kvadratı olur olsun? Kvadratın hər zaman ən kiçik qiyməti 0-dır. 2-yə də vuranda 0 eləyir, 5 çıxanda 0 çıxılsın 5 edəcək mənfi 5. Ən kiçik qiymət yenə kvadrat olduğuna görə ən kiçik qiymət 0-dır. Üzərinə 4 gəlsək, bu da eləyəcək 4. Ondan sonra 9. Tangens 5x çıxılsın pi bölünsün 4 bərabərdir. Kök altı a kvadratı çıxaq 5a üstə gəlir 6 bərabərliyini ödəyən A parametrinin bütün mümkün qiymətlər çoxluğunu bizdən soruşur. Bilirik ki, tangensin qiymətlər çoxluğu hər şeydir. Yetər ki, burada mənası olan bir ifadə olsun. Kök altı olduğuna görə mənası yalnız və yalnız a kvadratı çıxılsın 5a üstə gəlir 6 böyükdür, bərabərdir 0 olanda olur. Bunun köklərini tapırıq. Aldıq kvadratik bərabərsizlik. A1 bərabərdir 2, A2 bərabərdir 3 olmuş olur. İntervallar metodu ilə 2-ni və 3-ü qeyd edirik ədəd oxunda və hər ikisi də daxildir. İçi dolu nöqtə götürürük. 3-dən böyük qiymət verəndə və ya a kvadratın əmsalı müsbət olduğuna görə bura həmişə müsbət, mənfi, müsbət olaraq sıralanacaq. Böyükdür 0 dediyinə görə müsbət olan aralıqları götürürük. Yəni mənfi sonsuzluqdan 2-yə birləşəcək 3-dən müsbət sonsuzluğa. Yəni cavab C-rəndir. Ondan sonra deyir ki, ədədləri 3-ün doğru münasibəti müəyyən edin. Sinus mənfi, 10-cu suala baxarıq. Sinus mənfi 178 bərabərdir. Mənfi sinus 178. 178 ikinci rübün bucağıdır. İkinci rübdə sinus müsbətdir. Qarşısında mənfi varsa bu sıfırdan kiçik olacaq. Yəni bu mənfi ədəddir. Tangens 195, 180-ə bölüb qalığı götürürük. Tangens 15 deməkdir və ya üçüncü rübdədir bu. Yenə də müsbətdir. Bu müsbət. Bu mənfi, bu müsbətdirsə, demək ki, A mənfi B müsbət olmuş olur. A mənfi B müsbət olmuş olur.
İfadələrdən hansının qiyməti mənfidir? Tangens 3 radyan deməkdir. 3-ə vuranda 57-ni, təxminən 1 radyanımız da 57 dərəcədir. Təxmini ilə götürülür. Düşür ikinci rübə. İkinci rübdə tangens mənfidir. Biri bu. 3 pi. Tangens pi-nin misillərində həmişə sıfıra bərabərdir. Burada da sıfırdır. Tangens 3 dərəcə birinci rübdür, müsbətdir. Tangens 333 dördüncü rübdür, mənfidir. Birinci və dördüncü rübdə. Daha doğrusu birinci və beşinci. Yəni bir hansı mənfidir? Birinci və beşinci. Cavab olacaq birinci və beşinci. Yəni cavab Y-bəndi. Funksiyadan hansının təyin oblastıdır? 180-in misillərindən başqa hər şey kotangensin təyin oblastıdır və ya buna deyilir 90-ın cüt misillərindən başqa hər şey. 13-də də görürsünüz 90-ın tək misillərindən başqa hər şey deməkdir bu. Bu da tangens x-dir. Tangensin təyin oblastıdır 90-ın tək misillərindən başqa hər şeydir. Belə yazılır. Sinus x funksiyasının, yəni tangens sinus x funksiyasının təyin oblastını tapın. Burada görürük ki, sinus x, x-in yerinə nə yazırıqsa yazaq, hər zaman mənfi 1 arasında yerləşir. Yəni, bura minimum mənfi 1, maksimum 1 ola bilər, o sinusun yerinə. Bu da istər dərəcə olaraq götürsək, istər radyan olaraq götürsək, hər bir halda tangens mənfi 1 radyan, müsbət 1 radyan arasında həmişə qiymət alır. 1 dərəcə ilə mənfi 1 dərəcə arasında da yenə həmişə qiymət alır. Ona görə də x-in yerinə nə yazırıqsa yazaq, tangens həmişə müəyyən bir qiymət alacaq. O deməkdir ki, mənfi sonsuzdan müsbət sonsuza. Eyni şey kosinus olan halına aiddir. Yenə mənfi 1 olacaq. Mənfi 90 ilə 90 arasında olur tangensin təyin oblastı. Yəni mənfi 90 olmaz, müsbət 90 olmaz. Bu heç 90-a yaxınlaşmır. Ona görə mənfi 1 radyan olsa mənfi 57-dir, müsbət 1 radyan olsa müsbət 57-dir. Amma dərəcə ilə olsa mənfi 1 arasında yenə hər zaman bir qiymət var. Heç bir problem yoxdur. Hansı təkdir? Kosinusdan başqa hamısı cütdür bilirik ki. Burada görürük ki, nədir bu? Baxıram ki, tangens kosinus x. X-in yerə müsbət də yazsam, mənfi də yazsam, bura həmişə müsbətə çevrilir. Ona görə bu cüt funksiya olmuş olur. X-in yerə müsbət də yazsam, mənfi də yazsam, cüt funksiya olmuş olur. Mənfi də yazsam, müsbət də yazsam, bu səfər bura kosinusda cüt funksiya olmuş olur. Yəni, bunlar deyil. Bu da deyil. Amma burada görürsünüz, x-in yenə mənfi yazsam, mənfi eləyir, mənfi də qarşıya gəlir, müsbət yazsam, müsbət eləyir, işarə dəyişir. Yəni, cavab Y-bəndir, qısacası. 17. Funksiyalardan hansı cütdür? Kotangens sinus x təkdir, tangens sinus x təkdir, sinus x təkdir, tangens kotangens x təkdir. Amma kosinus var burada. Kosinus olduğuna görə cüt deyilik. Kosinus sinus x. X-in yenə mənfi də yazsaq, müsbət də yazsaq, kosinus hər zaman müsbət qiymət alacaq. Ona görə də cütdür. Təkin cütün xassəsi. X-i mənfi x-lə əvəz eləyəndə mənfi qiymət alınırsa təkdir. Qiymət dəyişmir, işarə dəyişmirsə cütdür. Funksiyalardan hansı 4-cü rübdə azalandır? Kotangens bütün rüblərdə azalır. Ona görə birbaşa onu götürə bilərik. Funksiyalardan hansılar 1-ci rübdə artandır? Bu səfər bir neçə dənədir. Tangens həmişə artır, sinus 1-ci rübdə artır, 1 və 2. Kosinus, kotangens azalır. 1 və 2. A bəndə. 20-ci sual dövrə aiddir. Deyir ki, bu funksiyanın əsas dövrü pi bölünsün 5-dir. Bilirik ki, kosinus x-in dərəcəsinə baxarıq. Dövrünü tapmaq istəyiriksə, dərəcəsi tək ədəddirsə, o zaman 2 pi bölünsün modulda. Biraz sol tərəfdə yazın burada. 2 pi bölünsün modulda kosinus x-in əmsalı. Yəni, m çıxılsın 3 və bu bərabərdir pi bölünsün 5-ə. Buradan m-in ala biləcəyi qiymətlərinə baxaq. M çıxılsın 3 bərabərdir 10-a və buradan alırıq ki, m çıxılsın 3 ya 10-dur, o zaman m 13 eləyir. Ya da m çıxılsın 3 mənfi 10-dur, o zaman m mənfi 7 eləyir. Keçdik digərinə. 4 tangens n üstəgəl 2x funksiyasının əsas dövrü pi bölək 7-dir. Tangens olduğuna görə fərq eləmir. İstər qüvvəti cüt olsun, istər tək olsun. Hər zaman pi bölünsün x-in əmsalı modulda. Pi bölünsün 7 də buna bərabərdir. Buradan da alırıq ki, modulda n üstəgəl 2 bərabərdir 7-yə və n üstəgəl 2 ya müsbət 7-dir ki, burada n 5 eləyir. N üstəgəl 2 ya da mənfi 7-dir ki, burada da n mənfi 9 eləyir. Bizə deyir, m üstəgəl n-in ən kiçik qiymətini tapın. Mənfi 7 və mənfi 9-u götürürük ki, cəmini ən kiçik qiyməti olsun. Mənfi 16. 21.
x 4-də pi ilə 2-də pi arasında, yəni 45 ilə 90 arasındadırsa, hansı ifadələr doğrudur? Kosinus birinci rübdə azalandır, sinus birinci rübdə artandır deyə avtomatik bunu götürürük. Bu bir. Və bir də kotangens tangensdən kiçik olur, çünki kotangens azalır, tangens artır. Bu da 2. Digərlərinə baxmağa ehtiyac yoxdur. Çünki yanlışdır da olar. Bizə doğru olanı soruşur. 1 ilə 4. A variantı. 22. ABC düzbucaqlı üçbucağında BC AB-yə perpendikulyardır olsun. BC 12-dir. BD 5-dir. CD ilə AD bir-birinə bərabərdir. Pifaqor teoreminə görə bura biz bir x desək, x kvadratı bərabərdir 12-nin kvadratı ilə 5-in kvadratının cəminə bərabərdir. Bu da 13-ün kvadratı ilə. Demək ki, bura 13-dür. Onda bura da 13-dür. Və bizdən kotangens bucaq A-nı istəyir. Alfa deyək. Kotangens alfa bərabərdir. Bitişik katet, yəni 18-in qarşı katet, yəni 12-yə nisbətinə. Bu da 6-ya xüsərləsə 3 bölünsün 2 və ya 1,5 yaza bilərik. 23. ABC düzbucaqlı üçbucağında bucaq C, yəni ACB 90-dır. CD AB-yə perpendikulardır. Yəni bu betonda çəkilmiş hündürlüyün xassəsindən istifadə edəcək. Bura 2-dir, bura 8-dir. Bir CD-ni tapaq, bura H deyək. H kvadratı bərabərdir 2 vurulsun 8-ə, yəni H bərabərdir 4-ə. Bunu da tapdıq. Bizdən tangens bucaq B-ni istəyir, beta deyək. Tangens beta bərabərdir. Bu üç bucaq üçün baxsaq, bu üç bucaq üçün 4 bölünsün 8 deyirik. Yəni 2-də 1 olacaq. C variantı. Ondan sonra 24. Bu konkret qaydadır. Bunu əzbərləmək lazımdır. Tangensdən kotangensin cəmi hər zaman mənfi sonsuzluqdan mənfi 2-yə, 2-dən müsbət sonsuzluqadır. Koşi bərabərlikdən çıxır. Bax, buradakı bərabərlikdən. Bu da sırf koşi bərabərlikdir. Fikir verin. Bilirik ki, A üstəgəl B-nin ədədi, yəni A ilə B-nin ədədi ortası onların həndəsi ortasından kiçik deyil. Yəni A üstəgəl B hər zaman böyük bərabərdir 2 kök altda AB-dən. Bax, bu bərabərlik çox əhəmiyyətli bərabərlikdir. Bu da ona görədir. Sinus alfa bərabərdir. A üstəgəl B bölünsün 2 kök altda AB deyir ki, hansı ödənmir. İndi bilirəm ki, A üstəgəl B hər zaman 2 kök altda AB-dən böyük bərabərdir. Yəni bu birdən böyük qiymət alır. Ona görə bu ödənmir. Sualın cavablarından biri bu. Ödənmir dediyinə görə biri bu. Kosinus amma məxrəc sürətdən həmişə kiçik bərabərdir deyə bu birdən kiçik qiymətləri alır. Ona görə bu ödəyir. Bizə ödənməyənlər lazımdır. Dairə ilə göstərəcəm. Tangens hər zaman qiymət ala bilər. Bu ödəyir. Gəldik bura. Sinus alfa üstəgəl kosinus alfa vurulsun tangens alfa. Sinus alfa üstəgəl kosinus alfa vurulsun tangensin yerinə sinus alfa bölünsün kosinus alfa yazsaq. Kosinuslar ixtisar gedir, qalır. 2 sinus alfa bərabərdir 2-yə. Sinus alfa bərabərdir 1 olmalıdır deyir. Sinus alfa 1 ola bilir əslində. Amma alfanın yerinə biz 90 dərəcə yazmalıyıq 1 olması üçün. Baxıram ki, burada mümkündür, burada mümkündür, amma burada mümkün deyil. Tangens 90 təyin olunmur. Ona görə bu iki heç vaxt bərabər ola bilmir. Ödənmir. Biri də bu. Sonra tangens alfa ilə kotangens alfanın cəmi kök 2-dir. Burada yazmışıq ki, bax bu sualda. Bunun qiymətlər çoxluğu mənfi sonsuzda mənfi 2, 2 müsbət sonsuzluqdur. Yəni bu arada kök 2 var. Bax, olmayan qiymətlər içərisində kök 2-ni ala bilmir. Ödənməyənlərdən biri də budur. 1, 4, 5, yəni Y bəndi. 26. 6 sinus x, kosinus x, tangens x, kotangens x funksiyasının qiymətlər çoxluğunu tapın. Tangensdən kotangensin hasili 1-dir. Bu 1. Sinus x ilə kosinus x-in hasili 2-də 1 sinus 2x-dir. 6 da qarşıda varsa 6-ya vursaq bunun hər tərəfini. Eləyir bu 3. 6-ya 2 ixtisar getdi. Sinus 2x oldu. Fx bərabərdir. 3 sinus 2x. Və bunun biz qiymətlər çoxluğunu mənfi 3, 3 olaraq düşünə bilərik. B variantı olaraq. Amma, burada bir dənə amma var. Mənfi 3, 3 arasında 0 qiyməti var. Sinus 0 olması üçün 2x 0 olmalı. Yəni x 0-a bərabər olmalıdır. X-in 0 qiymətinə kotangens təyin olunmur. Ona görə 0-ı almayacaq. Bu arada çıxılsın 0 yazmalıyıq. Bax bu. Yəni bu nə deməkdir onda? Mənfi 3-dən 0-a birləşir. 0-dan müsbət 3-ə yazmalıyıq. Yəni A bəndi. Hətta bu burada belə bir şey olmalıdır.
Ondan sonra keçdik 27-ci suala. Deyir ki, mən pi bölünsün 2 ilə pi bölünsün 2 aralığında y bərabərdir modulda tangens x funksiyanın qrafiki hansı vardır? Qrafikdən söhbət gedir. Qrafik, tangens x-in qrafik bilirik ki, budur. Amma modul olanda, modulda bu mənfi qiymətlər olmayacaq. Mənfi qiymətlər simmetrik olaraq müsbət qiymətlərə çevriləcək. Bu variant. Bax, bu qol elə bir ki, simmetrik olaraq qalxır yuxarı. Bax, bu şəkildə olacaq. Parabolaya oxşayacaq. Ondan sonra gəldik 28-ci suala. Tangens üstü 4, kotangens üstü 4 47-dirsə, tangens çıxsın, kotangensi tapın deyir. Tapaq. Birinci, tangens üstü 4 ilə kotangens üstü 4-ü bir sadələşməyə çalışaq. Tangens kvadratı alfanın kvadratı, üstə gəl kotangens kvadratı alfanın kvadratı bərabərdir 47 kimi yazsaq. A kvadratı üstə gəl B kvadratı. A kvadratı üstə gəl B kvadratı bərabərdir. A üstə gəl B-nin kvadratı çıxılsın 2AB. Bir dəfə də A çıxılsın B-nin kvadratı. Üstə gəl 2AB düsturları var. Birincidən istifadə edirəm hələ ki. Onda burada olacaq tangens kvadratı alfa üstə gəl kotangens kvadratı alfanın kvadratı çıxılsın 2 tangens kvadratı alfa kotangens kvadratı alfa bərabərdir 47-yə. Bu 1 eləyir. Mənfi 2-yə də vurduq, mənfi 2 eləyir. Keçirdim sağ tərəfə. Alınır tangens kvadratı alfa ilə kotangens kvadratı alfanın mötərizə kvadratı bərabərdir 49-a. Mənfi 2, 47, 49. Və kvadratlar cəmi həmişə müsbət eləyəcəyinə görə bundan kök alsaq, elə müsbət 7-ni götürürük. İndi bizə bu lazımdır. Bunu bu səfər, bax, bu düstura görə açaq. Yəni, tangens alfa çıxılsın kotangens alfanın kvadratı, üstə gəl 2 tangens alfa kotangens alfa bərabərdir 7-yə. O zaman tangens alfa çıxılsın kotangens alfanın kvadratı bərabərdir. Bu eləyir 1. 2-yə də vurduq 2. Kesildik bu tərəfə 7 çıxılsın 2, 5-ə. Onda tangens alfa çıxılsın kotangens alfa plus minus kök 5. Bizə müsbət qiymət dediyinə görə müsbət kök 5-ə bərabərdir. Yəni cavab A variantı. 29 digər sual. Əsas dövrü pi bölünsün 7-dir deyir. Bilirik ki, əsas dövrünü tapmaqdan ötürü pi-ni bölürük modulda x-in əmsalına. Və bu bərabərdir pi bölünsün 7-yə. Pi-lər ixtisar edir. Modulda A çıxılsın 5 bərabərdir 7-yə. A-nın ala biləcəyi qiymətlərin cəmini istəyir. Yəni, A çıxılsın 5 ya 7-dir ki, onda olur A 12. Ya da mənfi 7-dir. Onda A olur mənfi 2. O zaman 12 və mənfi 2-ni toplayırıq, edəcək 10. Onun cavabı 10-dur. Digər sual. Bu da eyni qayda ilə əsas dövrü budur. Bunun əsas dövrünü tapın. Tapaq. Birinci A-nı tapmalıyıq. Yəni, əsas dövrü 3-dürsə, demək ki, pi bölünsün modulda 3-də pi vurulsun A bərabərdir 3-ə. Buradan görürəm ki, bu eləyir, pi-lər ixtisar edəcək hər bir halda, fərqi yoxdur. Qalır, ixtisar etməsək belə nəticədə pi bölünsün, pi vurulsun, modulda 3 bölünsün pi A bərabərdir 3-ə. Bu şəkildə. 3 onsuz da müsbətdir. Bunlar ixtisar edəcək. Qalır, pi bərabərdir modulda pi vurulsun A-ya. İndi, burada A-nın müsbət qiyməti də var, mənfi qiyməti də ola bilər. Ona görə biz bir dəfə deyirik ki, pi bərabərdir ya pi A-ya, pi-lər ixtisar edir, A bərabər olur 1-ə. Ya da pi bərabərdir mənfi pi A-ya, pi-lər ixtisar edir, A bərabərdir mənfi 1-ə. Onsuz da A-nın mənfi də olsa, müsbət də olsa, burada modul yazacağımıza görə heç bir fərqi yoxdur. İndi yazırıq ki, bunun dövrü olmalıdır. Pi bölünsün modulda pi A bərabərdir. İndi pi bölünsün modulda pi A, pi-yə bərabərdir. Buna görə pi-lər ixtisar edəcək, qalacaq 1. O şəkildə. Burada ya da A-nın qiymətini yerinə yazarıq. 1 vurulsun pi, nəticədə yenə də pi-yə bərabər. Çünki pi özü müsbətdir. Bu şəkildə olacaq. 31-də nə deyir? 31-də deyir ki, tangens x və 1 plus
Tangens x plus 1 bölünsün tangens x funksiyası mümkün ən böyük mənfi qiymətini alarsa. Və bu nə deməkdir? Tangens x ilə kotangens x-in cəmidir bu. Və bunun qiymətlər çoxluğu mənfi sonsuzluqdan mənfi 2-yə birləşir. 2 müsbət sonsuzluqdur. Burada ala biləcəyi ən böyük mənfi tam qiymət mənfi 2-dir. Yəni, tangens x ilə kotangens x-in cəmi mənfi 2-dir deməkdir. Bizdən bunu istəyir. Burada da a kubu üstə gəl b kubu bərabərdir. A üstə gəl b-nin kubu çıxılsın 3ab vurulsun a üstə gəl b düsturundan istifadə edək. Yəni, tangens üstü 6x-i tangens kvadratı x-in üstündə 3 üstə gəl kotangens kvadratı x-in üstündə 3 bərabərdir. Bundan istifadə edək. Burada nə alırıq indi? Bu düstura görə. Tangens kvadratı x üstə gəl kotangens kvadratı x-in kubu çıxılsın 3 tangens kvadratı x kotangens kvadratı x vurulsun tangens kvadratı x üstə gəl yenə kotangens kvadratı x olmuş olur. Və buradan alırıq ki, bu 3 eləyir, yəni bu 1 eləyir də, bura gedir, qalır burada 3. Bizə lazımdır kvadratlar cəmi. Tangens kvadratı x ilə kotangens kvadratı x-i bundan istifadə edib yazaq. Bərabərdir. Tangens x üstə gəl kotangens x-in kvadratı çıxılsın 2 tangens x vurulsun kotangens x. Yəni, mənfi 2-nin kvadratı 4 çıxılsın 2 vurulsun, burada 1-dir. 2 elədi 2. Demək, kvadratlar cəmi 2-dir. Kvadratlar cəmi 2-dirsə, indi bunu normal bu şəkildə yazıram, bax bunu. Tangens üstü 6x, kotangens üstü 6x bərabər. Bura 2 oldu. 2-nin kubu çıxılsın, 3 vurulsun, bura 1-dir. Vurulsun, burada 2. Yəni 8 çıxılsın 6, 8 çıxılsın 6 bərabərdir 2. Cavab yenə də 2-dir. Demək ki, bunların hər ikisi mənfi 1-dir. Ki, cəmi mənfi 2-dir, kvadratları cəmi müsbət 2-dir. Üstü 6 olanda da cəmi yenə müsbət 2-dir. Hər ikisi mənfi 1 deməkdir. Cavab oldu 2. 32-ci sual. Uyğunluğu müəyyən edin deyir. Eləyək. Şahidir. Nə olacaq burada? Pi bölünsün 2-də 1. Pi-ni 2-də 1-ə böləndə eləyir 2 pi. 2 pi. 2 pi demək ki, bu a bura gəlmiş olur. Sonra sinus olduğuna görə 2 pi bölünsün 4 yazacağıq. Düşəcək pi bölünsün 2. Pi bölünsün 2 haradadır? Buradadır. Sonra kotangens yenə pi bölünsün 2 olacaq. Bu da gəlir bura. Burada nə olur? Kosinus 2 pi bölünsün 3'də 2. Bu da eləyəcək 3 pi. 3 pi haradadır? 3-cüdədir. Burada nə olur? Pi bölünsün 3'də 1. Bu da eləyəcək 3 pi. Bu da gəlir 3-cüyə. Y variantı da burada. 33-cü sual eynidir də. Bunu özünüz yaza bilərsiniz artıq. Əslində bu da eyni sayılır. Yazın. T əsas dövrdür. Sinusun dövrü 2 pi'dir. Bəli. Çünki x-dir təkcə. Bu oldu A variantı. Kosinus, yəni burada dövrü 4 pi'dir. Bu görürsünüz burada olacaq. Tangensin dövründə olacaq. Yəni pi bölünsün 4'də 1 yazanda bu eləyir 4 pi. Bu gəlir 3-cüyə uyğun olmuş olur. Ən böyük qiyməti 2-dir, 1'ə aiddir. Bunun qiymətlər çoxluğu mənfi 2 arasında olduğuna görə ən böyük qiyməti bu olmuş olur. Dövrü pi'dir, bu ikinciyə aiddir. Kosinus üstündə tək ədəddir. 2 pi bölünsün 2 yazanda 2'lər qısa gedir, qalır dövrü pi. D buna aid olmuş olur. Ən kiçik qiyməti mənfi 1'dir. Bu da ikinciyə aiddir. Çünki kosinus olduğuna görə, əmsalı da 1 olduğuna görə mənfi 1 arasında qiymətlər çoxluğu. Bu şəkildə olacaq. Növbəti sual. Bunu da özünüz yazarsınız bir zəhmət. 36. Dövrü yenə. Kosinusun dövrü 2 pi bölünsün 2. 2 pi bölünsün 2'yə böləndə düşəcək pi. B variantı. Ən böyük qiyməti 3'dür. Bax, burada 3 kosinus olduğuna görə mənfi 3, 3 arasında qiymət alır. Ən böyük qiyməti müsbət 3'dür. Ən kiçik qiyməti mənfi 3'dür. Ondan sonra həm də dövrü, indi sinusun dövrü 2 pi bölünsün ikisinin əmsalı 1. Ona görə burada olmuş olur bu A variantı. Dövrü 1'dir. Bura görə baxırıq. Pi bölünsün ikisinin əmsalı da pi olduğuna görə eləyir 1. 3'ə gəldi bu. Ən kiçik qiyməti mənfi 2'dir. Bu da ikinciyə aiddir. Bunun qiymətlər çoxluğu mənfi 2, 2 arasıdır. Ən kiçik qiyməti mənfi 2 eləyəcək.
37 də buna aiddir. Bunu da özünüz yaza bilərsiniz. 38-ə baxırıq. Sinus alfanın modulu olduğu kimi sinus alfa demək ki, alfa ya 1-dir, ya da 2-ci rübdür. Kotangens mənfi olduğuna görə 1-ci rüb olmur. Burada olur 2-ci rüb. Sonra tangens alfa bərabərdir tangens alfaya. Alfa ya 1-ci rübdür, ya 3-cü rübdür. Sinus mənfi olduğuna görə 1-ci rüb olmaz, 3-cü rüb olmuş olar. Bu da 3-cü rübün bucağıdır. Kosinus müsbət olduğuna görə ya 1-ci rübdür, ya 4-cü rübdür. Sinus orada mənfi olacaq deyə 1-ci rüb 4-cü rüb, daha doğrusu 1-ci rüb olmaz, 4-cü rüb olar. İndi baxaq hansı olur. Alfa 3-cü rübün bucağıdır. Alfa 3-cü rübün bucağıdır, ikinciyə aiddir. A. Sinus vursun kosinus mənfidir. Sinus vursun kosinus müsbətdir daha doğrusu. Baxırıq burada. 2-ci rübdə sinusla kosinusun hasili mənfidir. 3-cü rübdə hər ikisi mənfidir deyə hasilləri müsbət eləyir. Bura gəldi. Alfa 2-ci rübün bucağıdır. Birinciyə aiddir. Tangens vursun sinus mənfidir. Yəni tangens vursun sinus biri mənfi, biri müsbət olmalıdır. 3-cü rübdə tangens müsbətdir, sinus mənfidir. Daha doğrusu hər ikisi ya mənfi olmalıdır, ya müsbət olmalıdır. Üzr istəyirəm. Hər ikisi ya mənfi olmalı, ya müsbət olmalı. 4-cü rübdə hər ikisi mənfidir. Ona görə hasilləri müsbət eləyir. D bura gəldi. Alfa 1-ci rübün bucağı yoxdur. 39 da bunun kimidir. Özünüz yaza bilərsiniz. Gəldik 40-cı sual. 40-cı sualda nə deyir? Deyir ki, 0, 2-də pi aralığında fx, tangens x və kotangens x funksiyasının qrafiklərin kesişmə nöqtəsindən OX oxuna qədər. Birinci rübdə bunların hər ikisinin eyni aldığı qiymət 45-dədir, eləyir 1. Kotangens də 45 dərəcədir, bu da eləyir 1. Elə x oxuna qədər olan məsafə, tutaq ki, buralarda bir yerdə kəsişirlər, y-ləri 1-dir. Demək ki, buradan bura qədər məsafə də 1-dir da elə. 40-ın cavabı 1-dir. Burada da eyni qayda ilə 4-cü rübdə, yəni aşağıda, burada bir yerdə olacaq bunların kəsişməsi. Tutaq ki, buralarda bir yerdə olacaq. Yenə nəticədə mənfi 1 olmuş olur hər ikisi. Mənfi 45-də, mənfi 45-dir bura, mənfi 45-də mənfi 1 olmuş olacaq. O zaman yenə o x-ə qədər olan məsafə bu məsafədir. 1 eləyəcək.